Bəli. Və indi artıq ringə daxil olacaq. Nicat Məhərrəmov 27 yaşı var. 173 cm boya malikdir və çəkidə 63 kg-dır. Nicat, özün necə istəyirsən? Bugün dağıracaqsan 100%. Biz sənə inanalım. Çox sakit deyirsən, mən istəmirəm. İnanın mənə, bax belə bir şeylə. Yaxşı olacaq inşallah. Alqışlar gəlsin. Və ring anonsundan qeyri-adi idarəçiliyi də gördük burada. Yaşları psixoloji vəziyyəti ilə maraqlanır. Və indi görək. Böyüklər arasında medalçı. Yaş 25, boydur 70, çəki 62.1, peşəkar box, 1-3, 1 qələbə. Beləliklə, Kazımov, Kənan! Kənan Kazımov gəlir. Gənclər və yeni yetmələr arasında Azərbaycan birinciliyinin qalibidir. Və indi onun ringə gəlişini izlədik. Yaşayan bir yiğidimiz geldi. Özünü necə hiss edirsən? Elhamdülillah, şükür. Hazırsan? La havla ve la kuvvete illa billah, Ali Onayzim. Maşallah. Alkışlar gelsin xanlar ve canlılar. Ve beynəlxalq hakim Fərhad Rəhmanova söz verilir. Necədir? Siz de gözlürüz bak buradan indi. İnşallah ki güclü qalib gələn. Güclü qalib gələn. Her zamanki kimi aparıcılar kimi obyektiv olursunuz ve bir fikir söylemeyi istəmirsən. Biraz heyecan var. Heyecan olmasın. Yenə də peşəkar ümumiyyətlə əvəzkar boks arenalarında qeyri-adi bir halla üzləşdi. Hakimlə də müəyyən söhbətləşmə oldu. Yəqin bu ilk belə müsahibələrdir. Ring vaxtı, bəli, döyüş vaxtı hakimlərin. Hakim Fərhad da təcrübəli hakimlərdəndir. Respublika çempionatlarını, birinciliklərini idarə edir. Və çox maraqlı hakimliyi də var. Və yenə də görürük ki, Nicat Məhərrəmov boyda bir qədər üstündür və əlləri də uzundur. Və indi ardıcı Kənan daha yaxşılar. Onu dərhal da buraxdı sol əli ilə. Əla zərbə. İndi Kənan və açıq döyüş gedir artıq. Yaxın məsafədə bir-birlərinə güc tətbiq etməyə çalışırlar. Görək. Hə, bunlar yaxın məsafəyə girirlər, əsasən yaxın məsafəyə döyüşürlər. Və burada da hərif ki, boksçu belə tempə görək nə qədər davam getirəcəklər. Bəli. Və əslində ikisi də çox fəaldır. Kəşfiyyatsız döyüşə girişdilər. Necə saxlayır? Sol əli ilə saxlayır, öndəki əli ilə saxlayır və indi sağa görə vura biləcəkmi? Yox, alınmadı. Və indi ardıcıl seriya zərbələri görə bilərdik. Afrikat yaxşı alındı, pis alınmadı. Ardınca tamamlamaq istəyir, bax belə. Kənan Kazımov diqqətlə izləyir. Və sol əli ilə yaxşı zərbə vurdu. Ardınca tamamladı. Və indi sol əl yaxşı. Sol əlindən çatdırdı zərbəni. Zərbəki yaxşı vurdu. Daha istəklidir Kənan. Bəli, lakin break işarəsi verir. Kənan yenə də sol əli ilə rəqib o tərəfə getməməlidir, meyilləməməlidir. Solaxa idmançılarla bir qədər bu məsələyə fikir vermək lazımdır. Kənan daha agresiv döyüş aparır. Nicat da çalışır ki, rəqibini uzaqda saxlasın. Düz zərbələr dəyirəndə, amma dərhalda buraxdı. Amma və qarına yaxşı işlədi Kənan. Yaxın məsafədə. Kənan çıxdı oradan. Sol əli ilə əla zərbə idi. Nicatdan yaxşı çatdırdı və yenə də sarsıdıcı zərbə idi. Bəli. Nicat müdafiə elədi, aperkatını keçirdə bildi. Burada dincəlir biraz Kənan. Hə,
Raundun sonlarına yaxın sanki təşəbbüsü ələ aldı. Nicat. Raundun yaxşı işləri ardınca tamamlayır və qarşılıqlı zərbələr çox sərt zərbələrdir. Hər ikisi yaxın məsafədə çəpəki zərbələrdən yaxşı istifadə edir və Buranın tekniği açtı. Kifayet kadar maraqlı zərbələr oldu. Esasen yaxın mesafede gidildi döyüş. Rəqiblər çalışırdı. Daha doğrusu Kenan çalışırdı yaxına girmeye. Ve bir neçə dəfə bundan nail oldu. Nicat da çalışır rəqibini uzaqda saxlasın. Ve rəqib. Ama sol elinden vurmurlar bu uşaqlar. Qabaq əli işlədmirlər. Daha çox düz zərbələri başa çatdırmaq lazımdır ki rəqibin o həm fikrini yayındırasan, həm də o məsafədən çıxardasan rəqibin. Ki öz hücumlarını keçirdə biləsən. Bu önəl döyüş başlayaq. Sol yasaq fərqi yox, tansiq başlayaq. Necədirsə çox vacibdir döyüş zamanı. Növbəti round artıq başlamaq üzrədir. Bundan əvvəlkində olduqca maraqlı döyüş izlədi. İkinci round başlayır. Və yenə də ardıcıl dəqiq bir-birinə zərbələr endirirlər. Yenə yaxınlaşdı Kənan. Yaxın məsafəli bir yerdə. Oha! Hesab açılır ama dayanmaq lazımdır. Dayanmaq lazımdır. Rəqib yıxılmışdı və profesional döyüşlərdə bu belə olur, çox vaxt olur, ona görə əsasən imamay döyüşlərində belə bir şey olur. Bir qədər masalarını zorlaya bilməkdir və Kənan sol ələ yaxşı çəpəki zərbə indirdi, düz keçir Nicatda ardınca altından storkasını dəyişir testi Kənan. Sağ xaydiyanır ya sola xaydiyanır öz rəqibini çaşdırmağa çalışır. Yaxşı, çox gözəl döyüşdür. Qasımın, doğrudan da zövq almaq mümkün deyil. Digər keçmədi, havada qaldı zərbələri və ardınca da Kənan yaxın döyüşdə bir neçə dəqiq zərbə indirir. Şeydir. Hər iki idmançıda yaxşı alındı, həm qarda, həm başa. Tez-tez vururlar, çatdırmaq da olmur ki. Ya bu idmançının zərbələrini artıq... Hər iki boxçu istəklidir, vuruşmaq istəyir və qalib gəlmək istəyir. Çox maraqlıdır ki... Kimin hazırlığı necə olacaqsa, o da göstərəcək özünü. Hər iki idmançı yaxşı tam gətirirlər. Fiziki baxımdan bir qədər nicatda sanki. İndi müəyyən bir yorğunluq oldu, klinçə salır. Mən səhv eləmirəmsə, birinci döyüşdə Nicat qalib gəlmişdi, tamamlar. Səhv eləmirəmsə. İndi bir... İndi revanş olmalıdır məncə. Amma ikisi də çox texnikalı boxçudur, burası mən bunu da qeyd etmək lazımdır. Yaxşı döyüşçülər. Döyüşçü kimi yaxşı döyüşçülər. Dərhal Kənan yenə də zərbələr indirir, rəqibdən əl çəkmək niyyətindədir, yaxınlaşdı qarına, sol əllə aperkatla məsafədə saxlamaq istədi, Nicat onu və məsafə salmaq istəyən kimi dərhal düz zərbə indirməyə çalışdı. Yenə də anansız mübarizə, izləyirik. Və Burantı ekilmaçı. Burantı taktiri ümumiyyətlə nəsə demək çox çatırdır. Vura-vura da qışqırır Kənan. Məncə bir balaca Kənan üstündür Burantı. Bəli. Mənə gəlir ki, bir öz istəklidir qalib gəlmək. Çox
Bak bu epizoda doğrudan da zərbə tam Magdal zərbəsi. Bu da bu təkrarda yaxşı idi. Sol əllə çatdırdı uzaq məsafədən. Magdal zərbəsi idi. Burada da Nijat Canan'a yaxşı bir zərbə vurur, düz zərbə ilə. Zərbə hətta çənəyə deyil. İkinci round artıq güc yavaş yavaş tükənir və görək kim sona qədər tab gətirəcək. Nijat Məhərrəmov və Kənan Kazımov arasında peşəkar döyüş izləyirik. Kənan çalışır yaxına girsin, bu da düzgündür çünki boy baxımında Kənan boydan balacadır və eyni zamanda döyüş üslubu Kənanın odur, yaxına girmək və yaxında döyüşmək. Sol əli ilə yaxşı düz zərbə indirdi, rəqibi bir qədər, Nicatı bir qədər sarsıtdı. Nizat çox gözləyir rəqibini. Və fikir verir, seriyə keçdi aperkatla. Zərbəsi azdır Nizat'a. Və artıq dəqiqə alınır bütün zərbələr. Çıxdı reaksiya, yaxşıdır. Buna, amma rəqib çatdıra bildi bu zərbəsini. Qədər halda yaxınlaşdılar. Tüm. Klinçə girib Nizat. Və Rəhim Məhəmmədə kənardan bildirir ki, Qabaq Ali ilə aperkat zərbə vurmaq lazımdır. Məsafədə pis deyil, məsafəyə saldı hazır, amma yox, buraxdı burada. Sol əllə və ardınca da fikir verir, aperkat. Dəqiq alındı. Yox, çıxır və özü də dərhalındı, sol tərəfinə düşdürək. Burada daha çox qələbə əzmi Kənandı. Bəli, bəli, görürüz. Kənan qalib gəlmək istəyir, daha çox qalib gəlmək istəyir. Və ola düşün ki, bir qədər də daha yaxşı hazırlaşır yarışa. Bəli, o da ola bilər və yaxşı fikir verir, necə rahat artıq sərbəst, nəyi atmaq istəyir elə də atır. Ərdən də açıq vurur zərbəni. 40 saniyə demək olar qalır bu raundun yekunlaşmaqla 3-cü raunda və ardıcıl səhə gəzəndələr qarına üstə gəldi altdan. Yorulub, Nicat yorulub, yerdə zərbələri azdır və zəifdir. Hər iki düz zərbəli. Cəblərlə, deyəbilərik, bir-birərlə zərbə edirlər və dərhal da sol əli ilə tamamlayır. Və round bitib artıq, round bitib. Dayanmaq lazımdır. Bəli, fiziki müəyyən yorğunluq görünür artıq. Görsənir, hər iki tərəf yorulub bu baxımdan, amma daha çox Nicat yorulub. Və üstünlük keçicə görsənir. Əgər birinci round daha bərabər idisə, ikinci round az üstünlüyü var idisə Kənanda, bu dəfə ikinci roundda biraz çoxaldan üstünlüyü. Bu da yaxşı tərəfə idi, sol əli ilə yaxşı tutdurmuşdu. Bu yarışda çox yaxşı təşkil olunub və idmançılar üçün büyük məktəbdir. Həm də döyüş praktikasıdır. Bəli, bəli. Ki, gələcək yarışlarda daha yaxşı çıxış eləsinlər. Və döyüşlərdə doğrudan da çox cəsarətli və texnikalı döyüş göstərilir. Dördüncü raunda dərhal sürətli yaxın məsafələrdən zərbələrlə başladılar. Nicat sol əl sağı tamamladı. Və
Və indi Nizad Məhərəmov ötən raundda buraxdığı zərbələrin bir qədər əvəzini çıxmalıdır. Klinçə girirlər, boxçular. Və Kənan çıxdı hər iki zərbədən yayındı. Qarına dəqiq, ardınca bir... bu artıq yordu bəli. İki dəfə qarına, bir dəfə başa. Eyni əllə, həm qarına, həm başa indirdi zərbəni. Yaxşı alındı. Bu keçiddi, qarından başa keçiddi. Eyni əllə. Yaxşı olar. Gördük, çəkək zərbə. Və bax, belə arada bir-birlərinə jestlərlə də həyəcanlandırırlar, daha da döyüşün sürətini artırırlar. Tempi yaxşıdır, döyüşün tempi yaxşıdır. Bəli. Və altdan. Amma keyfiyyət baxımından əlbəttə ki. Və yenə də fikir verdinizsə, sol əllə ardıcılı iki dəfə. Aperkatı yaxşı alınır. Aşağıdan əyilir. Rəqin çənəsinə doğru zərbə indirir və bu çox yaxşı alınır. Bəli. Bir dəqiqə, 10 saniyə. Dördüncü randa hər ikisi yorulub, amma yenə də Kəranın müəyyən fiziki üstünlüyünü görürük. Çalışır, Nicat da çalışır döyüşməyə, yaxşı döyüşməyə. Amma əlbəttə ki, yorğunluq özsüzlüyü deyil. Bəli. Bıraxdı yenə də. Bıraxdı yenə də, yenə də. Həmin sağ əli ilə daha bir çəbəki zərbə keçdi. Və eyni. Aprakat dəqiqə alınır. Bu döyüşdə daha fiziki keyfiyyəti daha çox əlbəttə ki, kənanın üstündür. Bəli, bəli. Nicatdan sol və sağ zərbələrini indirməyi tələb edirlər kənardan. 1-2 deyə səslənirlər. Qarşılamalı, sağ-sol, sağ-sol gecişdirir. Bəli, son saniyələr artıq bu raundda da. Və qonq səsi gəlir. Qonq səsi, bax, əsas buydu. Əsas buydu. Döyüşün sonunda bir-birini qucaqladılar. Uğurlar arzuladılar. Buradan da... Biz baxırıq bu döyüşlərə. Siz görürsünüz ki, round ərzində boksçular nə qədər zərbə vurur, nə qədər zərbə bıraxır. Əlbəttə ki, bu məşqlərdə də belədir. Bəli. Necə döyüşlərdə belədir. Bu, biz tamaşaçı kimi görürük bunları və bundan həzz alırıq müəyyən dərəcədə. Amma biz bilməliyik ki, bu bura qədər idmançı aylarla, illərlə məşq edir və hər məşqdə bu qədər zərbə baxır. Təsəvvür edirsiniz. Doğrudan da, yəni boks ümumiyyətlə çox çətin idman növüdür və bax, bu qədər zərbələr siz demişkən, ən adi məşqdə spariklər zamanı yəni rast gəlinir və işlə gəldi, bax belə. Bəzən o idmanı bilməyən, idmanı başa düşməyən insanlar deyirlər, idmandır da bu. Amma yəni, boksçunun 3 dəqiqəli vaxtını görürlər, amma onun arxasında nə deyənlər, onu... Çox böyük əmək var. Bəli. Görək indi, qalibin adı açıqlanacaq. Bir qalib olur. O da... Yekdil Qərar. Aha, Yekdil Qərar və bəli. Gözlənən kimi Kəman Kazımov qələbə qazandı. Və döyüşdən bu görünürdü. Bu döyüşdən...